Bugün artık eminlikle deyə bilərik ki, Azərbaycan hakimiyyətinin çok büyük ümitleri vardı ki, COP29'a ev sahibliyi edəcək Azərbaycan, 150-200 dövlət hökumət başçısı gələcək Azərbaycana, İlham Əliyev də Bakı şəhərinin gözəlliklərini təqdim eləyəcək olara, onlarda təəssürat yaranacaq ki, Bakı müasir şəhərdir, görünür Azərbaycan yaxşı inkişaf edir, Bakını gedib Dubayla, Singapurla və s. ilə müqayisə eləyəcək. Demek yeni salınmış asfaltların gözelliğinden, fasadlara təzə qoyulmuş olmaya koyublar, fasadları təmir ediblər onların gözelliğinden, meydanların, əyləncə mərkəzlərinin təzə təmirdən çıxıb hamısı avro təmir olunub, onlardan danışacaklar. Xeyr, alınma. Onların heç biri alınmadı. Əvvəla xeyli sayda dövlət və hökumət başçıları, xüsusilə daha böyüklər gəlməyəcəklər. İndi biz vaxt yaxınlaşanda bu vardı, daha konkret danışarıq. Amma bəri başdan artıq məlumdur ki, bir çox böyük dövlətlərin rəhbərləri gəlməyəcəklər. Deməli, bu COP29 ilə bağlı. Hansılar ki, daim iştirak edirlər. Məsələn, keçən dəfə danışmışdıq, Britaniya kralı bütün əvvəlki COP-larda iştirak edib Bakıya gəlməyəcək. Hindistanın baş naziri Modi də gəlməyəcəyini bildirib. İndi Putinin gəlməməyi bizi məyus eləmir. Əslində o gəlsəydi, tədbiri tamamilə boykot olunacaqdı, amma o da gəlməyəcək. Hər halda o böyük dövlətlərdən birinin rəhbəridir. Bidenin gəlməyəcəyi onsuz da təxmin edilirdi. Bu münasibətlərlə ABŞ-ın prezidenti Azərbaycana gəlməzdi. Amma indi məlum oldu ki, dövlət katibi də gəlmir. Aydın məsələdir ki, indiki münasibətlərlə Macronu da burada gözləmək lazım deyil. Və ümumiyyətlə, yəqin ki, o böyük dövlətlərin rəhbərlərindən hansılarsa təsdiq eləsəydi Bakıya gəlişlərini, necən onu elan eləyərdilər? Hələlik bu yoxdur. Amma həm kəmiyyət, həm keyfiyyət baxımından de facto bu tədbir boykot edilir. Yəni, mən bir dəfə bunu izah eləmişdim. Tədbir özü tam olaraq boykot edilə bilməz. Çünki burada bəşəriyyətin marağındadır ki, bu iqlim dəyişikliyinin qabağını almaqdan ötürü tədbirlər görülsün. Yəni, üst səviyyədə siyasətçilər gəlməsə də, bürokratlar gəlsinlər, öhdəlikləri danışsınlar, kim neyəcək onu danışsınlar, hara pul ayırmaq lazımdır onu danışsınlar, bu iş gözləyə bilməz. Yəni, Azərbaycana küsüb bəşəriyyətin evini yıxa bilməzlər. Bu, bəşəri bir problemdir iqlim dəyişikliyi ilə bağlı. Ona görə tədbir mütləq keçiriləcək. Artıq xeyli adam da qeydiyyatdan keçir. Amma səviyyə, məsələn, bundan əvvəl Dubayda olan səviyyə olmayacaq. Birinci, buna görə xeyli dərəcədə ümidlər özünü doğrulmadı. İkinci, bu COP29-a vaxt yaxınlaşdıqca bütün beynəlxalq təşkilatlar Azərbaycanda daha çox insan haqlarını müzakirəyə başlayıblar. Deməli, bunu yəqin siz xatırlayırsınız ki, dünya mediasında və dünya siyasətində bu barədə heç nə olmayanda biz bu işə başlamışdıq. Biz mütəmadi olaraq açıq mövqe bildirirdik ki, siz 300 nəfərdən artıq siyasi məhbus olan ölkəyə gəlib, insanların azadlıq, hətta yaşamaq hüququnun əlindən alındığı bir ölkədə sadəcə ekoloji problemlərdən danışa bilməzsiniz. Biz bunu açıq müraciət edirdik, yadınızda var. Və sonradan mən Economist qəzetinə yazdığım məqalədə də bunun altını cızdım, xüsusi olaraq. Və indi artıq bugün əminliklə deyə bilərik ki, ABŞ-da gedən müzakirələrdə fərq yoxdur kongresmenlərin, senatorların, dövlət departamentinin mövqeyində, Bidenin məktubunda, yaxud Avropa İttifaqında gedən müzakirələrdə hər yerdə Azərbaycandan siyasi məhbusların azadlığı tələb olunur. Azərbaycandan ilk növbədə Azərbaycanlıların fundamental hüquq və azadlıqlarının təmin olunması tələb olunur. Azərbaycanlılar Ermənistanla sülh sazişinin imzalanmasını sürətləndirmək tələb olunur. Amma Azərbaycanın iqlim dəyişikliyinə böyük töhfəsindən heç kim danışmır. Azərbaycanın böyük bir inkişaf yolu keçməsindən, müasir bir şəhər olmasından Bakının danışan yoxdur. Beləliklə, Azərbaycan hakimiyyəti məyus olmalıdır əlbəttə, onlar başqa şey gözləyirlər. Ən vacibi, dünyanın media nəhəngləri ardıcıl olaraq COP29 ilə bağlı yazılar yazırlar. Və o yazıların hamısında təqribən bax mənim danışdığım ritorika ilə Azərbaycandakı vəziyyətə qiymət verilir. Mən yeri gəlmişəm bu günlərdə Guardian qəzetinin COP29 ərəfəsi Azərbaycandakı vəziyyətlə bağlı yazısını paylaşmışam öz Facebook səhifəmdə. Orada məsələn çox sərt mövqe var Azərbaycan hakimiyyətinə münasibətdə. Birincisi, bax bu tezisi araşdırıb bütün dünyanın nəzərinə çatdırırlar ki,
Azərbaycan hakimiyyətini ümumiyyətlə bu ekoloji problemlər maraqlandırmış. Və Azərbaycan hakimiyyəti mədən, demək, enerjisi üzrə, daha doğrusu bu neft və qaz istehsalı və satışı üzrə ixtisaslaşıb. Azərbaycanın ixracatının 90%-dən artığı neft və qaz satışıdır. Onun heç vaxtı bərpa olunan enerji dərdi olmuyor. Və hətta keçən il, baxın, bu il keçirilir COP29, keçən il ki, SOCAR'ın kapital qoyuluşlarının 97% yeni qaz sahələrinin istismarına yönəlib. Bunu Guardian yazır bütün dünyaya. Və bu tez sizə tanış gəldi mi? Biz bunu danışırdıq ki, dünya ictimaiyyətinə deyirdik ki, bu barədə yazmışdıq da ki, sizi aldatmasınlar, bunların ekoloji problemi yoxdur. Bunların ancaq istəyi odur ki, həmin bu neft pulları vasitəsilə qonaqları çağırsınlar bura, öz imiclərini yusunlar, təmizləsinlər. Hansı imiclərini? O siyasi məhbuslara görə çirklənmiş imiclərini, korrupsiyaya görə bulaşmış imiclərini güya bu COP29-la təmizləsinlər. Alındı mı? Qətiyyən. Guardian bütün dünyaya haray çəkir. Hətta 2023-cü ildə belə SOCAR'ın kapital qoyuşlarının düz 97% yeni qaz yataqlarının istismarına yönəlib, kəşfinə və istismarına yönəlib. Hansı ki, Beynəlxalq Enerji Agentliyi yenə də Guardian vurğuluyur. 2021-ci ildə razılaşdırıb ki, 2050-ci ildə karbon qazının emissiyasını sıfıra bərabərləşdirməkdən ötürü, o balansı yaratmaqdan ötürü, yeni neft və qaz yataqları daha işlənməməlidir. Yəni, olanlar işləsin yavaş-yavaş. Amma paralel olaraq həm enerji sərfiyyatı azalsın, həm də bərpa olunan enerji artırılsın və yeni yataqlara artıq kapital qoyulmasın. Dünyadakı trend budur. Amma Azərbaycan hakimiyyəti nə edir? Ancaq hələ də neft-qaz çıxarmağa kapital qoyur. Və Guardian dünya ictimaiyyətinə çatdırır ki, cəmi 3% var o bərpa olunan enerjiyə pul qoyub, SOCAR. O da nə zaman olub bilirsiniz? Azərbaycanın COP29-a ev sahibliyi etməsi bilinəndən sonra. Bax, biz burada bunu danışırdıq. Deməli, hər şeyi görürlər, eşidirlər, oxuyurlar. Bütün dünyaya indi bunu çatdırırlar. Sonra nə deyir? Həmin o dünyanın o məşhur qəzetlərindən biridir Guardian. Deyir ki, Azərbaycan siyasi hüquqlar, media hüquqları, iştirakçılıq səviyyəsinə görə dünyanın ən az azad olan, yəni azad olmayan ölkələrindən biridir. Hətta bu göstəricilərinə görə Rusiya və Belarusdan da geri qalır. Sonra nə deyir? Deyir ki, Beynəlxalq Şəffaflıq Təşkilatının hesabatlarına görə bütün Şərqi Avropa və Mərkəzi Asiyada, Şərqi Avropada ikinci olmaq elə bir xəcalət gətirməzdir. Amma hətta Mərkəzi Asiya ilə birlikdə Azərbaycan korrupsiya göstəricilərinə görə ikinci ölkədir. Bizdən qabaq cəmi bir ölkə var, çox güman ki, o Tacikistandır. Deməli, siz təsəvvür edin və bunu bütün bu media nəhəngi milyonlarla oxucusuna çatdırır. Mən bunu paylaşmışam, amma çatdıra bilmədim. O qədər çox oldu ki, Financial Times-ın məqaləsini paylaşmamışam. O barədə də bir neçə kəlmə deyim. Əvvəla, İlham Əliyevin apardığı bu siyasətin nəticəsində, o dırnaqarası uğurlu siyasətin nəticəsində indi dövlətimizə başqa bir ad da qoyublar. Baxın, bizə indi avtokratik rejim deyirdilər, nə bilim, ən müxtəlif adlar qoyulmuşdu. İndi biri də gəldi o, həmin, demək, o adların üzrə. Petrostate, yəni neft dövləti. Və Financial Times dünyanın media nəhənglərindən biri yazır ki, necə ola bilər axı, 3 ildir dalbadal? Bu avtoritar rejimlərdə siz keçirdirsiniz bu COP29-u. Axı, bu COP29 özü də insan haqları ilə bağlıdır. Azərbaycanın axı insan haqları göstəriciləri bərbaddır. Necə orada bunu keçirmək olar? Yadınıza düşdü mü bu teziz? Washington Post da eynisini yazmışdı. Və Washington Post deyirdi ki, qurtarmaq lazımdır artıq bu avtoritar rejimlərə COP-lardan özləri üçün, yəni bu BMT-nin iqlim dəyişikliyi konfranslarından özləri üçün dividend toplamağa imkan verməyin. Onların haqqı yoxdur belə tədbirlərə ev sahibliyi eləməyə. Financial Times da eynisini yazır. Qalan tezislər hamısı oxşardır, təkrarlamayım bunları. Amma nəyi vurgulamaq istəyirəm? Əziz həmvətənlər, bu Washington Post, Economist, Guardian, Financial Times, bunlar bilirsiniz necə bir böyük media nəhəngləridir. Dünyanın bütün siyasi elitası bunları oxuyur. Təbii ki, tək bu 4 sadaladığım deyil, indi mən bunların məqalələrini istimad elədim. Burada indi daha əlavə bir 3-4 böyük qəzet də var ki,
New York Times var, The Wall Street Journal var bunların arasında, hatta işte Independent var. Bunlar bir yerde bu 7-8 medya organı, dünya siyasi elitasının her gün okuduğu medya organlardı. Bunların üst üste bütün demek olar ki siyasi elitanı ehate eləmək imkanları var. Ve görün hamısı eyni retorika ile danışır. Yeri gelmişim burada haşiye çıkıp bir məqam vurgulayacağım. İndi öz aləmində deməli bizə irad tutan o trollar və troll fason dırnaq arası hökumətə əməkdaşlıq edən ictimai fəallar var. Güya öz aləmlərində bizə ağıllı irad tuturlar ki, sizin də elə 30 ildir danışırsınız, aşağı yuxarı eyni şeylər danışırsınız. Əgər sən dəyişməmsənsə, əgər sən korrupsiyayla məşğulsansa, xalqın malını, sərvətini talan etməklə məşğulsansa, insanlara zülm etməklə məşğulsansa, sifarişli məhkəmələrlə insanları bədbəxt edirsənsə, siyasi məhbuslar ürətməklə məşğulsansa, mən başqa nədən danışacağım ki? Mən də həmin şeydən danışmalıyam. İndi bunu niyə görə yadıma düşdüm? Baxın, Washington Post, Guardian, Economist, Financial Times, hamısının məqaləri aşağı yuxarı eynidir. Çünki eyni ölkədən danışırlar, eyni problemdir. Hamısı Petrostate deyir, neft ölkəsi. Hamısı Azərbaycanın bütün ixracatının neftdən asılı olmağından danışır. Hamısı insan haqlarından danışır. Hamısı müxalifətə divan tutulmağından danışır. Aşağı yuxarı məqalələrin tezisləri üst üstə düşür. Çünki Azərbaycan hakimiyyətindən yazırlar. Azərbaycan hakimiyyətindən başqa necə yazmaq olar ki? Amma mən nəyi vurgulamaq istəyirəm, əziz sərvətənlər? Biləsiniz ki, heç zaman Azərbaycanla bağlı bu qədər negativ material dünyaya çatdırılmıyor. Və bu birbaşa, həmin belə deyək də, bu ermənilərlə bağlı bir məsələ deyil. Niyə görə dedim ki, birbaşa bağlı deyil? Burada bəzi yerlərdə, əlbəttə ki, erməni lobbisi də məqamdan istifadə edib bir şeylər qazanır. Çünki Azərbaycanın ki adını indiki hökumət bədnam eləyir, onlar bunu fürsət bilirlər, o sənədlərə bir özlərinə lazım olan hansısa müddialarda yazdırırlar. Amma əsas məsələ insan haqları ilə bağlı. Əsas məsələ insan haqlarının bu şəkildə, indiyə qədər misli görünməmiş şəkildə pozulması ilə bağlıdır. Və mən konkret fakt deyirəm. İkinci Qarabağ savaşı zamanı bu qədər Azərbaycan əleyhinə kampaniya getməyib. Və xüsusilə də, indi fikir verin, məsələn, mən sadaladığım media orqanlarının üçü, düzdür, bunlar qlobal media orqandır, bunları dövlətə aid eləmək olmaz. Amma Böyük Britaniya mərkəzlidir hər halda. Economist, Guardian, Financial Times, bunlar Böyük Britaniya mərkəzlidir. Amma qlobal media orqanlarıdır. Yaxşı, Böyük Britaniya bizi 2-ci Qarabağ savaşı zamanı BMT qətnaməsindən xilas eləmiş strateji tərəfdaşımız olan ölkədir. Bu gün də münasibətlərini Azərbaycan hakimiyyəti ilə qırmır. Necə onu sən ermənipərəst elan edə bilərsən? Amma elə vəziyyət yaradıb ki, İlham Əliyev. İndi hətta həmin o Böyük Britaniya mediası da Azərbaycan hakimiyyətini bütün dünya boyu ifşa kampaniyasına qoşulur. Onu vurgulamaq istəyirəm ki, heç zaman Azərbaycan hakimiyyəti ilə bağlı bu qədər tənqidi material dünya ictimaiyyətinə çatdırılmamışdır. Bugün artıq Azərbaycanı dünyada necə tanıyırlar? 300 nəfərdən artıq siyasi məhbusun olması ilə, vətəndaş cəmiyyətinə, azad mətbuata, müxalifətə divan tutulması ilə tanıyırlar. Bütün iqtisadiyyatın neftdən asılı olması ilə tanıyırlar. Korrupsiya çempionu olması ilə tanıyırlar. Azərbaycanı insan hüquq və azadlıqlarının ən çox tapdandığı ölkələrdən biri olaraq tanıyırlar. Və çox təəssüf ki, COP29 Azərbaycanı məhz bu şəkildə dünyaya təqdim elədi. Mən bu barədə danışmışdım ki, əslində həqiqətən də COP29 Azərbaycan üçün fürsət ola bilərdi. Biz tamam başqa cür dünyanın qarşısına çıxa bilərdik. İslahat aparan, ölkəsinin daxilində hüquqlara hörmət eləyən, vətəndaş həmrəyliyinə nail olmağa çalışan, yeni və inkişaf etməkdə olan bir ölkə kimi ölkəmizi təqdim edə bilərdik. Amma Azərbaycan hakimiyyətinin az gözlüyü, qisasçılığı, kinliliyi, böyük düşünə bilməməsi ona gətirib çıxardı ki, COP29 ərəfəsi Azərbaycan olduğu kimi dünyaya təqdim olundu. Çox təəssüf ki, olan vəziyyət də olduqca negativdir, biz bunu hamdan yaxşı bilirik.